çekiyordu. Video çektim ya. Türkiye'nin İstanbul şehrinde güclü külək bir sıra dağıntılara səbəb olub. Bu dəqiqələrdə də davam edən külək iki nəfərin həyatına son qoyub. Türk mediasına istinadla xəbər verir ki, güclü külək İstanbul'da bir neçə binanın damını uçurub. Hətta Esenyurt səmtində külək evlərin damlarını küçədən keçənlərin üzərinə atıb. Bir nəfər damın altında qalan qadın isə həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Hətta İzmir və Kocaeli bölgələrində də güclü küləyin bir çox fəsadlara yol açdığı bildirilir. Video çektim ya.